Bugün Serj Sarkisyan çox ehtiyatsız və təhlükəli bir oyuna girib. Onu bəzən Yanukoviç ilə müqayisə edirlər. Güya Sarkisyan sonunda Moskvaya sığınacaq. Ancaq fərq var. Rusiya Yanukoviçi qəbul edə bilərdi. Çünki o, hər halda sona dək Rusiya maraqlarını qorudu. Müqavimət göstərdi. Sarkisyan isə kələk gəlir, çıxalıq eləyir. Yaranmış mənzərə Sarkisyanın iki kreslo oturma səyinin nəticəsidir. Dildə Putinlə Rusiya ilə olduğunu deyir, amma eyni zamanda Riga samitinə gedir, orada bəyanat verir ki, Ermənistanın Avrasiya İttifaqında iştirakı Avropa ilə əməkdaşlığa mail olmayacaq. Və bunun ardınca da əhalini bərbad vəziyyətdə olan enerji sistemlərində qayda qanun yaradan Rusiya şirkətinin, Rusiyanın əleyhinə qaldırır. Verməni təbliğatının israrla aksiyaların başında heç bir siyasi partiyanın durmadığını aşılaması da təsadüfi deyil. Yer edilən xət belədir ki, bu aksiyanı məhz xalq keçirir. Sadə xalq. Nə Ter Petrosyan, nə Raf Yavanisyan, nə Gerard Separidyan. Burada hələ ki müxalifət qarışığı gözə dəyilir. Diqqətimi çəkən bir maraqlı nüansı da qeyd edilir. Etiraz aksiyalarında keşişlər çox fəaldır və onların fəallığı belə bir təəssürat yaradır ki, sanki prosesləri kilsə idarə edir. Deməli, Sarkisyan bütün proseslərin vahid əlaqələndiricisidir. Bu hadisələr Rusiyanın əleyhinə olduğuna görə Qərb ona məmnuniyyətlə dəstək verir. Qərbin dəstəyini alan internet televiziyalar hər gün aksiyadan canlı yayımlar təşkil edir. Ermənistan öz ölkəsində Qərbin maraqlarını dəstəkləyən yerli qüvvələrlə vaxtında boşluğa yol verib və indi o boşluq küçələrdə, meydanlarda dolur. Moskvaya üsyanın əsas ruporları sosial şəbəkələrdir. Biraz təhrirə, biraz maydana bənzəyən fraqmentlər var. İndi isə şüarları nəzərdən keçirək. Burada da maraqlı noktalar var. Məsələn, Miatsun şüarı. Sözün düzü, əvvəl bu şüar məni biraz diksindirdi. Sonra anladım ki, Miatsun burada balanı anaya qovuşmağa çağırış sətralısı daşımır. Sadəcə ümumi birliyə dəvət edir. Azərbaycanların və Azərbaycanın bütün problemləri məhz o şüardan, Miatsundan başladı. Amma bu dəfə problemlərimizin həlli elə bu şüarla da başlana bilər. Bu da bir başqa şüar. Talana son. Təsadüfən yadınıza nə isə salmır. Deyirəm, dünya çox balaca deyə valla. Fırlanır, fırlanır, gəlir eyni yerə çıxır. Hətta bəzən bir şuarın üstünə. Ermənistanda baş verənlərə göz yumarkən Qərb elə zənn edir ki, vəziyyəti məntiqi sona çatdıracaq və Ermənistanı Rusiya əsarətindən qurtaracaq. Baxmayaraq ki, orada bunun yerinə yetirilə bilməyən məsələ olduğunu da gözəl başa düşürlər. Amma kim? Kurt Meşutin. Tutar qatıq, tutmazsa bax o zaman sevimli fən işə düşür. Xaos yaratmaq. Beləliklə, artıq proses başlayır. Bəs indi nə etmək lazımdır? Rusiyanın cavabını gözləmək qalır. Qərbinin xüsusiyyətlərini başa düşdü. Yəni, həmişə olduğu kimi ancaq ənənəvi bəyanatlarını verdi. Birləşmiş Ştatların, İngiltərənin, Avropa Birliyinin nümayəndələri yüzdən də olsa pislədilər. İnsanların zorakılığa məruz qalmasını, dinc mitingin dağıdılmasını. Ancaq həmin ölkələrin kütləvi informasiya vasitələri bir kəlmə belə bu barədə yazmadı. Çünki hadisələrin sonunu, qalibi gözləyirlər. Qoy qırsınlar bir-birini deyə-deyə. Marıqdadılar ki, sonda meydana ağ atlı oğlan kimi daxil olsunlar. Olmasalar belə, eyib etməz. Mənə yox, içinə ox. Özü də qiymətlər kiməsə təzyiq eləmək səbəbindən qalxmayıb. Enerjinin real dəyəri var. Kilovatı 48 dramdır. İndi tələb edilir ki, bu rəqəm 41 dram olmalıdır. Bəs hər kilovata görə qalan 7 dramı kim verəcək? Rusiya isə açıq deyir ki, ay dost, ay qardaş, ay vassal oğlu vassal, mən bunu elə bilmirəm. Bu mənim özümə bir dövlət olaraq ziyan vurur. Min səbəb var. Bunlardan biri də budur ki, avadanlıq köhnədir. Bir haşiyə çıxım sizə istəyirsiniz. Barmekin vaxtlarını xatırlamırsınız təsadüfən. Ay sağ ol. Burada da belədir. Barmek kimi heç nə eləmirlər. Gəlib köhnə transformatorlar quraşdırıblar, külü miqdarda pul aparıblar və salam. Biz bütün bunları ötən əsrdə yaşamışıq. Ermənistanın sönən işıqlarından baxsaq, görün bu yazıqlar bizdən neçə işıq ili geridədilər. Rusiya təbii ki, öz ziyanına işləməyəcək. Lap elə tələb olunan 7 senti güzəşdə getsə, yəni vəziyyətlə barışaraq razılaşsa belə, bunun davamı olacaq. Onda xəstəxanalara və digər həyata əhəmiyyətli müəssisələrə işığın verilməməsi, ümumiyyətlə elektrikin kəsilməsi də ciddi hadisələr gözləyir. Fikrimiz özümüzə getməsin, orada smart sayğaclar yoxdur. Sovetdən qalma nimdaş sayğaclar da hamısı. İşlədirsən, sonra pulunu verirsən. İşlədi, pulunu verməyəndə nə olacaq? Təbii ki, ucudan tutma hamısının işıqlarını kəsəcəklər. Qərbin isə əlinə girəvə düşür. Ermənilərin rusları olan münasibətləri biraz da pisləşəcək. Rusiya hələ ki müşahidə edir. Amma biz axı bilirik ki, bu fırtına rəfəsi sakitlikdə ola bilər. Putin nəinki xaricdə olan Rusiya şirkətlərinin, hətta rus dilli əhalilərin belə qarantı olduğunu elan edib. Şirkət məsələsi ortaya çıxanda həngamə qopacaq. Bugün onun şirkətini atmaq istəyirləri doğrudur. Qərbə uzun müddətli qeyri-sabitlik, ermənilərə Rusiyadan istifadə edib sonra atmaq sərf eləyir. Amma ruslara da heç nəyin dəyişməməsi lazımdır. Onlar dondurmanı, daha doğrusu status quo-nu çox sevirlər.